Əli bəy, bir neçə gündür ki, şəhid ailələri aksiya keçirir və onlar üçün ayrılmış 11 min manatı tələb edirlər. Sözsüz bir qisim şəhid ailəsində söhbət gedir. Amma məsələ tam olaraq həllini hələ də tapmayıb. Sizcə bu məsələlər necə həll olunmalıdır? Bunun həllinin bir yolu var. Dövlət şəhid ailələrinə ayrılan həmin 11 min manatı ödəməlidir. Hələ mənə görə bu məbləğ çox azdır. Çünki lap elə uzağa getməyə, qardaş Türkiyə ilə müqayisə eləyəndə şəhid ailələrinə verilən bir dəfəlik bu qan pulu deyilən o məbləğ çox az görünür. Yəni, bunu da hökumət vermək istəmirsə, cığallıq eləyirsə, müxtəlif süründürməsilik bahanələr gətirirsə, bunun özü o demək ki, Azərbaycan iqtidarı şəhidlərə hörmət yoxdur. Yəni, onlar anlamalıdırlar ki, Azərbaycan dövlətinin var olması məhz həmin o şəhidlərin hesabına olubdur və ona görə də bütün cəmiyyətlərdə, bütün ölkələrdə, dünya praktikasında bu var. Şəhidlərlə bağlı, əlillərlə bağlı, müharibə veteranlarla bağlı təbəqə həmişə cəmiyyətlərin üstündə olan bir təbəqə olub, onlara xüsusi qayğı və diqqət göstərilibdir. Çox təəssüflər edirəm ki, Azərbaycan iqtidarı şəhidlərimizə də bu cür sayğısızlıq göstərir. Nə ki onlara şəhid ailələrinə ayrılan o müavinətlər, o bir dəfəlik yardımlar bu cür ödənilir, bu cür belə də səs-küylər, bu cür narazılıqlarla ödənilir. Hətta onların digər belə də ki imtiyazlarını da axıra kimi ödəmirlər. Süründürməsilik var, müxtəlif belə də özbaşınalıqlar var. Sizə bir misal deyim. Türkiyədə şəhid ailəsində həqarət adında konkret cinayət var. Əgər şəhid ailəsi, şəhid anası, müharibə qazisi bu və digər şəkildə təhqir olunarsa, konkret onun haqqında cinayət var və məsuliyyətə cəlb olunur. Azərbaycanda isə təəssüf ki, bu boyda varidat, bu boyda var dövlət olan bir ölkədə şəhidlərə qiymət verilmir. Şəhidlərə veriləcək o 11 min manat ödənilmir. Halbuki lazımsız yerlərə, lazımsız layihələrə pul tez tapırlar və həmin pulların da çoxu havaya sorulur. Bir qrup validin imza toplayaraq Milli Məclisə müraciət edib ki, uşaq pullar yenidən bərpa olunsun. Sizcə hazırki vəziyyətdə buna ehtiyac var və qərar qəbul oluna biləcək? Bir qrupun imzasıyla məsələ həll olunan deyil. Bildiyiniz kimi konstitusiyamızda edilən son dəyişikliklərə görə imza 40 mindən çox vətəndaş imza toplayıb Milli Məclisə təqdim edirsə, bu qanunverici təşəbbüsünlə çıxış eləyə bilir. Amma bir qrupun imzasıyla bu məsələ öz həllini tapan deyil. Azərbaycan iqtidarı başqa vaxt özünü sosial yönümlü bir hökumət adlandırır. Amma biz görürük ki, sosial sahələrə heç də o qədər diqqət ayrılmır. Ən çox siz diqqət etsəniz görərsiniz ki, büdcədə də ən çox belə deyək ki, tikinti işlərinə, investisiya işlərinə pul ayrılır. Bu da əsasən yeyinti üçün ayrılan bir xəttdir, yeyinti üçün yaradılan bir imkandır. Ona görə də uşaq pulları deyilən o müavinətlər də artırılmalıdır. Hətta indinin özündə də pensiyacılara verilən, yaşlı insanlara verilən pulun məbləği də çox azdır. Heç onların gündəlik tələbat mallarını, zəruri ehtiyaclarını ödəməyə kifayət eləmir. Buna görə də hesab edirəm ki, bu bir qrupun imzasıyla deyil, konkret olaraq hökumət bunu təklif eləməlidir. Milli Məclisdə xalqı güya təmsil edən millət vəkilləri bunu bu məsələni qaldırmalıdır və bunun üzərinə getməlidir.